Əziz dostlar, yeni bir mənzilimiz çıxdı satışa. Düz Heydər Anabala Uşaq Parkının Köhnə Bazarın qarşısında əsas prospekt yol kənarında. Dəyərli dostlar, Xırdalan şəhərindən gedir təbii ki söhbət. Ümumi sahəsi 106 kvadrat təşkil edir. Kupçalı, dövlət ipotekasına yararlı 1 kvadratı 1214 manatdan düşür qiyməti, əziz dostlar. Bu qiymətə Xırdalan şəhərinin mərkəzində qanuni 3 otaqlı 106 kvadrat yer çəkən mənzil yoxdur. Ümumi sanuzeli bütün aksesuarlarla təchiz olunub, geniş belə bir dəhlizi. Dəhlizdən sağ tərəfə mətbəx hissəsi, mənzilin hər iki tərəfə baxışı var. Start qiymət 129 min manat, 106 kvadrat, kupça, əldə dövlət ipotekası yararlı. Burada böyük yataq otağıdır, əziz dostlar. Bir baxışda Kristal 1-in binalarına baxır, əziz dostlar. Evin isitmə sistemi kombidir, bütün radiatorlar quraşdırılıb, tam təmirlidir, köç yaşa bir mənzildir. Qeydiyyatda da heç kim yoxdur. Burada isə digər yataq otağı, uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. 5 mərtəbəli yeni tikili, kupçalı, liftli, qazlı binanın 3-cü mərtəbəsində. Dəyərli dostlar, bura isə qonaq otağıdır. Bir hardasa 35-40 kvadrata yaxındır buranın ölçüsü. Əziz dostlar, bu qiymətə bir daha qeyd edirəm. 129 min manata 106 kvadrat Xırdalanın tam mərkəzində hazır binada, yaşayışlı binada mənzil yoxdur. Binanın müasir lifti var, əziz dostlar. Bu binada cəmsi 8-9 ailə yaşayır. Yəni mənzil var. 129 min manat, 055 244 66 65 nömrəsi ilə əlaqə saxlayın. Kanalımıza abunə olub bizi YouTube səhifəsində daha ətraflı, Instagram səhifəsində daha ətraflı izləyə bilərsiniz. Bugünlük bu qədər.